Mina atan batareya düşmənin şəxsi heyətini və xeyli sayda canlı qüvvəsini ön xəttdə yerləşən artilleriya və mina atan batareyalarını dəqiq atəşlə məhv edib. Bu barədə Müdafiə Nazirliyinin yaydığı məlumatda deyilir. Oktyabrın 31-də günorta saatlarında düşmənin canlı qüvvə ilə dolu hərbi avtomobil texnikasının mövqelərimiz istiqamətində hərəkəti müşahidə edib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Məlum olub ki, Ermənistan xüsusi təyinatlı qüvvələrindən ibarət Kəşfiyyat Divisiya qrupu təxribat törətmək məqsədi ilə qoşunlarımızın müdafiə xəttinə yaxınlaşmağı cəhd göstərib. Düşmənə vurulan birinci atəş zərbəsi ilə avtomobil texnikası sıradan çıxarılıb və Kəşfiyyat Divisiya qrupu pərən-pərən düşərək qaçmağa başlayıb. Həmin qrupun üzvlərinin ərazini tərk etmələri üçün KAMAZ markalı ikinci avtomobilə minmələri də müşahidə edilib. İçərisi silahlı hərbiçilərlə dolu olan bu avtomobil də istiqamətlənmiş dəqiq atəş zərbəsi ilə dərhal məhv edilib. Düşmənin ağır silahları havadan və yerdən aşkar olunaraq məhv edilir. Bu əməliyyatlar davam edəcək və bu əməliyyatları yekunlaşdırmaq üçün bir yol var ki, bütün torpaqlar işğaldan azad edilsin və bizim ərazilərimizdə heç bir silahlı düşmən qalmasın. Bunu Müdafiə Nazirliyinin mətbuat katibi Polkovnik Leytenant Anar Eyvazov deyib. Bizim bu əməliyyatlarımız yalnız əməliyyat sahəsi çərçivəsindədir. Bizim Ermənistan Respublikasında heç bir hədəfimiz yoxdur. Bizim bütün hədəflərimiz yalnız əlində silah olan düşmən bölmələridir və düşmənin legitim hərbi obyektləridir ki, biz bu obyektlərə qarşı havadan və qurudan əməliyyatlarımızı davam etdiririk. Hər gün apardığımız əməliyyatları şəffaf şəkildə əlimizdə olan görüntülərlə həm öz ictimaiyyətimizi, həm beynəlxalq ictimaiyyəti məlumatlandırırıq deyə Anar Eyvazov qeyd edib. Azərbaycanın Qubadlı rayon ərazisindən güya Ermənistanın Qafan şəhəri yaxınlığındakı David Bek kəndinin atəşə tutulması nəticəsində yaralıların və xeyli sayda dağıntıların olması ilə bağlı Ermənistan tərəfinin yaydığı xəbər yalandır və növbəti təxribatdır. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Ermənistan-Azərbaycan dövlət sərhədinin Qubadlı sahəsində rayonun 4-5 km dərinliyində Azərbaycan ərazisində artilleriya qurğularının atəş nöqtələrini yerləşdirən düşmən Qubadlı rayonunun işğaldan azad olunmuş kəndlərini və Azərbaycan ordusunun bölmələrinin gün ərzində intensiv atəşə tutub. Yalnız sərhədlərimiz çərçivəsində tərəfimizdən düşmənin həmin atəş nöqtələrinə qarşı adekvat tədbirlər görülüb. Bir daha bildiririk ki, Azərbaycanın Ermənistan ərazisində heç bir hərbi məqsədi yoxdur. Azərbaycan ordusu dünya birliyi tərəfindən tanınan ölkəmizin sərhədləri çərçivəsində Azərbaycanın ərazi bütövlüyünü bərpa edir. Son vaxtlar əhali arasında inamsızlıq və çaşqınlıq yaratmaq məqsədi ilə düşmən internet resurslarında və sosial şəbəkələrdə fake saxta səhifələr yaradır. Bu cür halların qarşısının alınması üçün kütləvi şikayətin təmin olunması məqsədi ilə fake.az internet saytı yaradılıb. İzləyicilər saxta hesab etdikləri səhifələrin linkini bazaya əlavə edə bilərlər. Qeyd edək ki, Telegram mobil tətbiqində fake botdan istifadə edərək şikayət olunan hesabların linkini bazaya daxil etmək mümkündür. Biz onlardan istifadə etmirik. Biz özümüzü müdafiə edirik. Biz Amnesty International və Human Rights Watch təşkilatlarını Azərbaycana dəvət etmişik. Bunu Prezident İlham Əliyev oktyabrın 28-də Almaniyanın Art televiziya kanalına verdiyi müsahibəsində Azərbaycanın kasetli raketlərdən istifadə ilə bağlı sualına cavabında deyib. Prezident bildirib ki, adı çəkilən beynəlxalq təşkilatlar hadisələri yalnız Ermənistan tərəfindən işıqlandırırlar. Onlar bura gəlmək üçün bizə müraciət etməyiblər. Ona görə bizdə onların qərəzliyi ilə bağlı böyük şübhələr var. Onlar bizim nəyə görə bura gəlmisiniz dediyimizə görə gəlirlər. Biz onlara xahiş edirik buraya gəlin müraciətini etdikdən sonra onlar gəlməyə razılıq verdilər. Lakin onlar birinci növbədə niyə gəlmədilər? Prezidentin Azərbaycanın güya həmin təşkilatları ölkəyə buraxmaması ilə bağlı suallara cavabı birmənalı olub. Xeyr, bu mümkün deyil. Çünki elə biz dünən onların nəyə görə gəlmədiklərini, qoyun gəlsinlər Gəncəyə, tətərək getsinlər demişik. Ermənilərin hücum etdiyi insanlarla görüşsünlər. Yenə də ballistik mərminin buraxılışı peykdən görünür. Heç kim deyə bilməz ki, biz Dağlıq Qarabağda və ya Ermənistanda mülki şəxslərin yaşadığı istənilən yerə ballistik raket atmışıq. Prezident bildirib ki, Azərbaycanın kasetli silahlardan istifadəsi ilə bağlı heç bir sübut yoxdur. Bəli, əlbəttə ki, bununla bağlı heç bir sübut yoxdur. Mən istərdim ki, onlar bura gəlsinlər və o dəlilləri təqdim etsinlər. Eyni zamanda Gəncəyə, Tərtərə, Bərdəyə getsinlər və ermənilərin hansı növ silahlardan istifadə etdiklərini görsünlər.
qərəzsiz olsunlar deyə İlham Əliyev əlavə edib. Human Rights Watch və Amnesty International təşkilatları Azərbaycana qarşı çox aqressiv idi. Onlar heç vaxt Ermənistanda insan haqlarının pozulması ilə bağlı heç bir şərh verməyiblər. Ermənistan həbsxanasında jurnalist öləndə onlar sakit idilər. Ermənistanın əsas müxalifət partiyasının rəhbəri həbs edildikdə onlar səssiz idilər. Sabiq prezidentlərinin məhkəmə işi gedəndə onlar səssiz idilər. Onlar görmək istəmirlər. Çünki onların təşkilatlarında erməni əsilli insanlar var və bu təşkilatlardan əsasən Azərbaycanın imicinə xələl gətirmək üçün istifadə olunur. Lakin buna baxmayaraq biz onları dəvət etdik. Qoyun onlar gəlsinlər və gördüklərini desinlər. Ermənistanın ilk prezidenti Levon Ter-Petrosyan, baş nazir Nikol Paşinyanın Rusiya Federasiyasının prezidenti Vladimir Putinə ünvanladığı məktuba və müraciətin cavabına münasibət bildirib. Levon Ter-Petrosyan xüsusilə qeyd edib. Nikol Vladimir Putinə bir xahişlə bağlı məktub göndərib. Putin bu məktuba Rusiya Xarici İşlər Nazirliyinin vasitəsilə cavab verib. Siz onun nə dediyini başa düşmürsünüz? Bunu da başa düşmürsünüzsə, vay bizim halımıza. O bütün səmimiyyət və nəzakəti ilə yalnız bunu bildirib. Ermənistanın tam təhlükəsizliyini təmin etməyə borcluyam və hazıram. Amma başa düşün ki, sizin əvəzinizə Qarabağ məsələsini həll edə bilmərəm. Türkiyə Prezident Administrasiyasının rəsmi nümayəndəsi İbrahim Kalın yeni növ koronavirus infeksiyasına yoluxub. İbrahim Kalın bu barədə özünün Twitter səhifəsində yazıb. İbrahim Kalın öz paylaşımında yüngül simptomlarla keçirdiyim koronavirusun müalicəsi son mərhələyə gəldi. Hazırda səhhətim normaldır. Maraqlanan, dua edən hər kəsə təşəkkür edirəm deyə qeyd edib. Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsi Arsurun Ovanesyan dünənki döyüşlərlə bağlı açıqlama yayıb. Ovanesyanın açıqlamasında nəhayət Azərbaycan ordusunun uğurunu etiraf etməsi diqqət çəkib. O bildirib ki, bütün cəbhə xətti boyunca davam edən, amma o qədər də şiddətli olmayan döyüşlərdə Azərbaycan ordusu mərkəzi istiqamətdə uğur qazanıb və mövqeylər ələ keçirilib. Qeyd edək ki, bu Ovanesyanın ilk etirafıdır. Deyəsən düşmən artıq məğlub olduğunu etiraf etməyə başlayır. Cenevrədə Minsk qrupunun həmsədrlərinin təşəbbüsü ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşündə reqlamentləşdirilə bilən siyasi qərarlar qəbul edilməyib. Tərəflər 6 saatlıq görüşdən ölçülə bilən yalnız bir qərarla cəsədlərin və əsirlərin mübadiləsini nəzərdə tutan humanitar texniki razılaşma ilə çıxıblar. Bu da indiki situasiyada bizim maraqlarımıza xidmət edir. Onsuz da biz əsirləri və cəsədləri hətta bitərəfli qaydada ermənilərə təhvil verirdik. Bundan sonra onları Beynəlxalq Qırmızı Xaç Komitəsi vasitəsilə dəyişmək imkanı yaranır. Hesab edirəm ki, bu Dilqəm Əsgərov və Şahbaz Quliyevin vətənə gətirilməsi üçün yaxşı imkanlar. Bunu Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu deyib. ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri Robert O'Brien'in Skandinaviya ölkələrinin sülh məramlarının Dağlıq Qarabağa göndərilməsi üzərində işləməsi barədə açıqlamasından narahat qalmayın. Bu uzun söhbətdir. Bununla bağlı nə siyasi, nə də texniki şərtlər razılaşdırılmayıb. Bilin ki, BMT-nin qərarı tərəflərin razılığı olmadan Dağlıq Qarabağa sülh məramları gələ bilməz. Amerikalıların seçki öncəsi belə açıqlaması bir tərəfdən ermənilərin könlünü almağa, digər tərəfdən də Rus sülh məramlarının bölgəyə gətirilməsinə qarşı arqument qoymağa daha çox bənzəyir. Hesab edirəm ki, ABŞ rəsmiləri bununla erməniləri cırtdanın nağdında olduğu kimi işıq gələn tərəfə deyil, it ürən tərəfə göndərirlər ki, seçki öncəsi görüşlər onlardan yakalarını qurtara bilsinlər. Odur ki, yenə də diqqət cəbhədə olmalıdır. Ordumuzun döyüşdə qazandığı qələbələrin sayı artmalı və miqyası böyüməlidir. Hazırda həlli vacib olan ən ümdə vəzifə mümkün qədər tez bir zamanda minimum itki və maksimum nəticə ilə döyüş mövqelərini gücləndirməkdir. Belə strategiyanı seçib hərəkət edən xilaskar Azərbaycan ordusunun şaqalasını fəth etməsi, Laçın dəhlizinə nəzarətə nail olması yaxın zamanın məsələsidir. Nəzərə alsaq ki, qələbənin böyüyü kiçiyi olmur və hər kiçik qələbələrin ardından böyük qələbə gəlir. Müzəffər ordumuzun möhtəşəm qələbəsinə çox az vaxt qalıb. Ona görə də darıxmayın. Səbirlə ordumuzun Şuşaya və Xankəndiyə planlaşdırılan zəfər yürüyüşünü gözləyin deyə Qubad İbadoğlu qeyd edib. Ermənistanın Azərbaycanın dinc əhalisinə qarşı təxribat və müharibə cinayətləri ilə bağlı növbəti brifinq keçirilib. İqtisadi İslahatların Təhlili Mərkəzinin sədri Vüsal Qasımlı bildirib ki, Ermənistan sentyabrın 27-dən bəri Azərbaycanın 182 yaşayış məntəqəsinə mərmi atıb. Bu məntəqələrə düşən mərmilərin sayı 27308 ədəddir. Tərtər rayonuna 15468, Ağdama 9291, Ağcabədiyə 1567,
Goranboya 623, Füzuliyə 240 mərmi zərbəsi endirilib. Goranboya 49, Füzuliyə 34, Bərdəyə 30, Gəncəyə 22, Tətirə 18, Ağcabədiyə 14 raket atılıb. Ümumilikdə Azərbaycan yaşayış məntəqələrinə 218 raket zərbəsi endirilib.